Xocalı soyqırımının qurbanları Göyçə rayonunda da anılıb, mərasimdə rayon ictimaiyyəti və 140 nəfərdən artıq məcburi köçkün iştirak edib. Çıxış edənlər ermənilərin Xocalıda din cəhalinin başına gətirdikləri müsibətlərdən danışıblar. Soyqırım hadisəsi törədənlərin beynəlxalq hüquq normaları çərçivəsində cəzalandırmaları bildirilib. Sonda soyqırım qurbanlarının xatirəsinə ehsan verilib. Bacımı, gəlinimizi itirmişəm. Həmin evdən Göyçayda məskunlaşmışıq, kollecin yataqxanasındayıq. Necə diqqətlərini göstərir? Hər zaman bizə qayğıları yüksəkdir. İcra aparatının işçiləri, icra rəhbərinin özü, məktəb tərəfdən məktəb direktoru, müəllimlər hamısı bizim hər zaman qayğımıza qalırlar. Ancaq biz bu yaraları heç vaxt ruhundan bilmərik. O zaman ondarı ki, o torpaqlarımız azad ola, tənlərimizin qanın alaq, onda bəlkə biraz bizə təsəllü olsun.